Ну что, пидора Дырялова рвануть прямо сейчас, брать его на таран, или под Джанкоем везет. Шохла залупа, блядь. Ukrayna ordusunun Kırım'da hərbi obyektlərə endirdiyi raket zərbəsindən sonra işğalçılar yarımadaya əlavə texnika və silah-sursat daşımağa başlayıb. Axşam saatlarında Rusiyadan Kırım ərazisinə daxil olan texnikanın və sursatla dolu maşınların görüntüləri yayılıb. Sözü gedən görüntüləri təqdim edirik. Охла залупа, блядь. Вперед, смотри, ку... Дырявая, блядь. И посмотри...